Sabahınız xeyir olsun izləyicilərimiz. Masazırda gözəl bir yerdə yerləşən 2 sotda 3 otaqlı evimiz satışa çıxıb. Onu sizə çəkib təqdim edirəm. Gördüyünüz kimi evimizin yan tərəfi də açıqdır. Evimiz yerləşir 6 nömrəli məktəbdə yaxınlığında 569 marşrutun axırıncı stanovkasında yerləşir. Bax gördüyünüz kimi də belə bir yolu. Avtobusda 569 5 dəqiqədən bir də çıxır. Bu da axırıncı stanovkası. Gördüyünüz kimi. Gözəl bir hündür ərazidə yerləşir. Daxil olduq evimizin həyətinə. Evimizin həyətinə daxil olduqda 2-3 maşın girən geniş belə bir həyəti, qazı, su işığı hamısında çocukları qoyulubdur. Bütün kamlar xəttləri qaydasındadır. Evimizin üz görünüşüdür. Bu cürünə pəncərələr də dəmir barmaqlardan düzəldilib. Evimiz 5 daş kürsüdən ibarətdir, tam 3 otaqdır. Evimizin qiymətini də irəliləyən dəqiqələrdə deyəcəm. Daxil oluq evimizin dəhlizinə. Belə bir geniş dəhlizi, dəhliz vasitəsindən də otaqlara bölünür. Dəhlizimizin sol tərəfində yerləşir belə geniş mətbəximiz. Gördüyünüz kimi geniş. Evimizdə nə götürüləcək? Götürüləcək şeylər o olacaq ki, bu gördüyünüz hamısı qalacaq. Qab-qaşıq götürüləcək. Bir də yəni yorğan döşək belə falan şeylər götürüləcək. Qalan hamısı kravatlı, stoldur, hamısı qalır. Bu isə qonaq otağımız geniş. Divandır, stoldur, hamısı qalacaq. Belə geniş qonaq otağımız. Bu isə sanitar qonşağımız. Gördüyünüz kimi. Aksesuarlar da hamısı qaydasında. Tam ki yaş evidir. Asma tavanla. Bu isə dəhlizimizin sağ tərəfində belə bir geniş yataq otağımız. Kravatda qalıb, işqafda qalacaq. Baş tərəfdə isə digər belə bir yataq otağımız. Evimiz, bir daha deyim, 2 sotdan ibarətdir, 3 otaqdır. Evimiz hardasa 85 kvadratdır. Evimizin qiyməti sahibi tərəfindən 63 min manata deyilir. Sağ olun, var olun.